Almaniyanın bu gözəl gecələrindən Murad Sadənin arvadı üçün gecə-gecə video çəkirəm. Həqiqətən deyirlər aslanın dişisi də gələ aslan ola. Murad Sadənin arvadı Cəlalə var. Ha. Çox, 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 çox dişi donuzsan sən. O var, deyir erkək donuzun qabağında dişi donuzu səs çıxartmaz. Eləcə də dişi donuzun qabağında erkək donuz. Amma o kateqoriyadan asılısınız siz. Həmin kateqoriya növünə aidsiniz. Nə qədər əxlaqsız adamsınız Allah. Sənin ərin nə matişkədir ala. Var sizdə bir qeyrət namus. Hə? Biləsi var yox, sənin səsin uje. O məsəl var, deyir səsin yüksəklərdən gəlsin, səsin yuxarı. Cəlalə, səsin Almaniyadan gəlir, gah Amerikadan gəlir. Ha. Nə bilim, necə qeyrətinizə sıxışdırırsınız ala siz. Sənin kişi var, cəmaatın arvadı pul bağışlayır, maşın bağışlayır, telefon alır. Şeyin Nilfan, Nilfan, Nilfan nədir o oğlanın hicablı valik. Hicablı valik gecə saat 2-də səni kişi yazır ki, Murad, o zaman da axı əsəbləşmə. Mən gecə stressdən yata bilməyəcəm. Sakitləş Murad. O birisi Rəvanın anası gecə saat 3 Rəvanın anasının səsi Muradla bir yerdə gəlir. Nə zibillər görüblər, nə zibillər, nə işlər görüblər. Əri Rasim indi qeyrətə gəlib. Hansı həyat yaşayırsınız ala siz? Yoxdur valla sizin qeyrətiniz. Murad da ki hər gün bir şeyə quşdur. Gah deyir, qazilər mənim üçün döyüşməyib, qazilərə quş deyir. Sırağa gün şəhid ailələrinə quşladı. Dedi, şəhid ailəsi deyilən bir şey yoxdur. Ancaq şəhid atası, şəhid anası var. Şəhid qardaşı deyilən bir söz yoxdur. Amma halbuki 10 gün bundan qabaq mən şəhid qardaşıyam deyib Sədat Pəkərə səslənirdi. Qardaş, biləsi var da şəhid qardaşı yoxdur. Mən Mübariz İbrahimovun qardaşının üzünü bir dəfə də görməmişəm. Amma bilirəm ki, biləsi var da mənim tanıdığım bir dənə şəhid qardaşı var. Hələ biri də bizim canlı yayımıza gəlir gedir. Biləsi var da şəhid bacısı yoxdur. Şəhid oğlu yoxdur. Hə? Ay əziz biləsi varlılar. Vallahi utanırıq. Adınızı qızıl hərflərlə Azərbaycan tarixinə yazdırdınız. Şəhidinin məzarının üstünə kamera qoydurmaq söhbəti respublikanın heç bir yerində olmamışdı. Qarşısını alın, əyibdir. Bunlar boynu yoğun şeydilər. Bunların başını buraxın. Axı bəs siz varsınız. Biləsi var tək bu Qasımovlardan ibarət deyil. Reply biləsi var tək bu Qasımovlardan ibarət deyil. Bəydili kəndi bu Qasımovlardan ibarət deyil. Matito.